Salam əziz tamaşaçılar. Bugün çox gözəl, çox əziz bayramlarımızdan biridir. Qurban bayramıdır. Bu gözəl bayram münasibəti ilə hamını səmimi qəlbdən təbrik edirəm. Allah bütün dua və niyyətlərinizi qəbul eləsin. Ruziniz bərəkətli olsun. Bu videoda mən sizə fındıq mövzusu ilə bağlı son bir məqamı vurğulamaq istəyirəm və bununla da fındıqla bağlı, fındıq məhsulu ilə bağlı demək istədiklərimi başa vuracağam. Qablarda gördüyünüz fındıq, fındıq məhsulu bizdən ötəri, bizim üçün, başqaları üçün necə qiymətlidirsə, dəyərlidirsə, bu məcməyidə gördüyünüz fındıq qabıqları da bizim üçün, rayon cəmaat üçün eləcə qiymətlidir. Biz rayonda, kənddə yaşayanlar bütün meyvələrdən, məhsullardan, bütün əldə olan, əl altında olan, bütün əşyalardan maksimum yararlanmağa çalışırıq. İsrafa yol vermək istəmirik və fındıq qabığı da israf edilməsi lazım olmayan məhsullardan biridir. Çox rayon yerlərində qış vaxtı xüsusi hazırlanmış sobalarda bu cür fındıq qabıqları yandırılır. Çox gözəl istiliyi olur. Rayon yerlərində əsasən bu fındıq bağları çox olan, fındıqçılıqla məşğul olan rayonlarda fındıq qabığı fındığın özü, məhsulun özü necə səliqə ilə yığılırsa, fındıq qabığının özü də yığılaraq qablaşdırılıb bir kənara qoyulur qış vaxtına qədər və qışda yavaş-yavaş yandırılır. Bəzən sosial şəbəkələrdə və ayrı yerlərdə bəzi vətəndaşlar sual verirlər ki, bəs rayon yerlərində qaz varmı, yoxmu? Qaz ola-ola insanlar niyə odun yandırır, yaxud fındıq qabığı yandırır, yaxud sənətkarlar bu sandıq mücrü düzəldən yerlərdə, taxtalar rəndələnən yerlərdə kəpək olur, taxtanın kənarlarından çıxan yonqar olur, onları yandırırlar. Əziz insanlar, əziz vətəndaşlar, bəzi yerlərdə bəzi vətəndaşların gəlirləri o qədər yüksək deyil ki, onlar təbii qazı yandırsınlar. Əgər yandırmaq üçün alternativ vasitələr varsa, təbiətə zərər vurmadan, onlardan istifadə olunması heç də pis qarşılanmamalıdır. Əgər bir nəfərin, bir yoldaşın, bir insanın, vətəndaşın kənd yerində, rayon yerində bir neçə hektar, bir neçə sod torpaq sahəsi varsa və həmin torpaq sahəsində fındıq məhsulu yetişdirirsə, fındıq məhsulunu qabıqdan təmizləyərək satışını həyata keçirirsə və onda bir neçə maşın, bir neçə yük maşınına sığacaq qədər fındıq qabığı qalırsa, onun heç təbii qaz yandırmasına ehtiyac yoxdur. Mən sizə fındıq yandıran soba göstərə bilməyəsiyəm. Üzürlü hesab eləyin. Mən bu fındıq qabığın xüsusi qayda ilə adi odun sobasında yandırıram. Ola bilsin, qış vaxtı sizə nümayiş etdirdim. Əgər
fındıq yandırmaq üçün sobanın necə olduğu, necə hazırlandığı sizin üçün maraqlıdırsa, həmin sobaları YouTube-da və yaxud axtarış sistemləri vasitəsilə axtarıb tapıb baxa, tamaşa eləyə, işləmə prinsipini başa düşə bilərsiniz. Televiziya kanallarında, yerli televiziya kanallarında bir neçə dəfə həmin sobaları hazırlayan ustalardan müsahibə alınmasını, onların əl işləri nümayiş etdirilməsini şahid olmuşam və siz çox asanlıqla bu sobaları internetdə tapıb baxa bilərsiniz. Vaxt məhdudluğu ilə bağlı videoları çox professional şəkildə çəkib, onları montaj eləyə bilmirəm. Öncədən mətn hazırlayıb, vaxt itkisinə yol vermədən videoları hazırlaya bilmirəm. Lakin gələcəkdə, yaxın gələcəkdə bu işə biraz da professional şəkildə yanaşmaq istəyirəm. Kanalı sizin sayənizdə yavaş-yavaş inkişaf elətdirirəm və nəticələr yavaş-yavaş yaxşılaşır. Buna görə sizə minnətdarlığımı bildirirəm. Sağ olun, Allah razı olsun.